həmən hörüklər, bax, bax, budur. Yenə maddi mədəniyyət nümunələri, bax, o məhzəri, dövlətlər. Həmən bu suda, həmən az-az qalıb, qarqa suyu. Keçmiş gələcəkdə xoş gördük sizləri. Mən keçmiş gələcək deyəndə demirəm ki, keçmiş bir də gələsidir, keçmiş təkrar olunasıdır. Hərçənd bəzən tarixçilər də deyir ki, tarix spiralvari inkişafdadır. Bir dövrə qapanır, yenidən həmin dövrə təkrarlanır və spiralvaridir. Biz əslə bunu iddia eləmirik. Bizim atalarımız da deyir ki, keçən keçdi, ələ gəlməz. Bəli. Ötən dövr bir də ələ gələsi dövr. Sadəcə biz ötənlərdən bugünümüzə körpü salmaq məramını qarşımıza qoyduq. Onu qoyduq ki, tarix bu və digər insanın və ictimai siyasi formasiyanın təsirindən bəzən yazılır. Xalqın isə yaddaşında, folklorda elə əhvalatlar, elə yanaşmalar var ki, bəzən o tarixi həqiqətlər də ona söykənir. Bəzən tarixi proseslər də proseslərdən doğru əhvalatlar. Və bizim verilişimizdə xahiş edirəm bizim tamaşaçılarımız lorluq kimi bunu qəbul eləməsinlər. Sadəcə mən canlı xalq danışıq dilinə yaxın danışmaqla, folklorumuzda bizim elatda işlənən o gündəlik danışıq tərzlərini, ifadələrini bu ekrana çıxartmaqdan onunla demək istəmirəm ki, biz ədəbi dilimizi unudaq və yaxud da onu lorulaşdıraq. Sadəcə bu insanların o deyim tərzini, bu dilimizi də bir kəlməmizdən onu zənginləşdiririksə, elə isə bilirəm ki, biz də bir ziyalı kimi, bir vətən övladı kimi öz borcumuzu yerinə yetirmiş oluruq. Əslində, dil də canlı bir orqanizmdir və o da canlı olmalıdır, ətli şirəli olmalıdır. Tamaşaçılar. Adam elə qal dedikcə qalmaq istəyir buralarda. Buranın haləsi demirəmmi? Adama elə ləzzət eləyir ki, adam elə burada qalmaq istəyir. Oradan da qalınası yerlərdir. Şairin sözü olmasın deyir ki, elə ölüb qalmalı yerlərdir. Doğrudan da əl dəyməmiş. Öz təmizliyinlə, öz saflığınla, aurasınla, haləsinlə elədir. Və bax, fıstıq, gör neçə əllərin fıstığıdır. Yıxlarsan, apirətirsən, belə gəl. Bura doğrudan da, bu bizim bu qoşa deyəndə göz önünə qızıl gəlir. Həqiqətən qızıl kimi bu yerin həm insanları, həm təbiəti, həm özü qızıl kimi, qızıl kimi bir torpaqdır. Hə, hörmətli tamaşaçılar, bizim bu
qaim qədim qoşa kəndi həm də sərvətlərimlə zəngindir. Min il bundan qabaq da, 500 il bundan qabaq da burada köhnə qədim insanlar, əcdadlarımız o qızıl axtarışı, nəcib metal axtarışıyla bu dağlardan qızıl çıxardıblar, aparıblar. Mən hələ ötən əsrin 70-ci illərində, 80-ci illərində burada işləyən geoloqları danışdırmışdım. Onlar deyirdilər ki, biz lağım atırıq, ştolun atırıq, gedib o damarı, qızılın damarını da, bu bax, qızıl suxurundan zəngin olan bir qayadır. O damara deyir, biz gedən baxanda görürük ki, orada lağımlar atıblar və qədim alətlər, çapacaqlar, daş baltalar, alətlər oradan o insanlar fəhmlə, bitki örtüyünlə, adicə o dağın quruluşunla biliblər ki, burada qızıl var. Bizdən qabaq da deyir, orada gerirdik, görürdük ki, lağım atıblar, onu şey eləyiblər. İndi bizim, şükür Allaha, müstəqil Azərbaycan dövlətimiz, qızıl mədənlərimiz var. Azərbaycan Beynəlxalq Əməliyyat Şirkəti nə Azərbaycan hökumətinlə müqavilə bağlanıb və qızıl istehsalına inşallah bizim bu Qoşada, Qoşa, Çoğdar, Gədəbəydəki qızıl yataqları birgə işlənəsidir. Mənim nəzərimi çəkən burada hörmətli tamaşaçılar, təbii ki, bu qızıl deyil. Bu qızıl deyil, bu da hər hansı bir mineraldır, hər hansı bir bu da bax görünür. Bunu da bu Beynəlxalq Əməliyyat Şirkəti gətirib burada bu rəmzi bir abidə kimi, rəmzi bir suxurun o filiz səpinti deyək də, səpinti ilə zəngin olan bir filizi gətirib burada yerləşdiribdir və əbələ yıxılarsan, sən ehtiyatlı ol, ehtiyatlı ol. Bu qoşa qızıl mədənləri də, bu yataq da inşallah Azərbaycan xalqının mənafeyi naminə, Azərbaycan dövlətinin mənafeyi naminə işlənir və artıq bizim bu Gədəbəydəki vaxtı ilə ki, Simens qardaşları ki, orada filiz saflaşdırma kombinatı, mis əritmə zavodları tikmişdilər, qızıl da onlar istehsal eləmişdilər. Beynəlxalq Əməliyyat Şirkətininlə bağlanan müqaviləyə görə həmən o Gədəbəy Tozdakı Qoşa və Çoğdar, Daşkəsərindəki Çoğdar o yataqları birgə işlənib və buradan hasil olunan o nəcib metal Azərbaycan dövlətinin mənafeyinə inşallah xidmət eləyəsidir. Bizim bu torpağımız, zəngin torpağımız, altı da, üstü də sərvət olan bu torpağımız, bu xalqımızın, babalarımızın bizə əmanət qoyduğu çox böyük sərvətdir və bundan da böyük sərvət ola bilməz. Biz yenə qaim qədim yurtlarımızdan olan Qoşa kəndindəyik. Qoşa kəndi bu dağların başında, bu yalın başında bərqərar olub, çox qaim qədim yurtlardan birindəyik. Burada biz Yolçuyev meyti əsgər oğlunun yurdundayıq. Bunlara qədirli uşağı deyirlər. Mən aldığım məlumata görə meyti dayı deyir ki, üç qardaş olur. Qədir, Şavdaq, Qoşa. Bir atanın üç oğlu olur deyir. Bunlardan bax bu Putaqlanıb Qoşa kəndinin adamları, böyük qışdaqdakı qədirlər, Şahmargil, ondan sonra Şavdaq. Şavdaqda görürsən, Çeşməlidə, Həsanlıda var, Dondar Quşuda var. Mən düz mü eşitmişəm, belə mi olur? Bəli. İndi burada bax bu Qoşa. Bir də var Həsən uşağımdan o tərəfə, Başkənddən bəri yanında Qoşa yeri var. İndi sizin cəmaat əvvəl orada mı olmuşdu, yoxsa burada mı olmuşdu? Orada olub. Aha. Yarı hissəmiz orada olub. Anırız da olub. Bəli. Mən uşaq vaxtı oraya görmüşəm. Cəmaat olanda mı? Hə. Yarı hissəmiz Bərif Şamlıq kəndi var, Böyük Qışda. Bəli, hə. Bəli, şirindi. Orada Böyük Qışda, Şamlıqda da əmimiz oğlanları. Bəli. Şahmar deyirsən, o. Bəli, hə, elədir, hə. O,
Deyirəm də Qədir, hə, Qədirin törəməsidir. Qədirin törəməsidir olan. Sonra da buraya gəldiniz. Bu, sonra da elə oldu ki, Urus burada dururduq orada. Hə, bəli. Urus dedi ki, köçərili qutarıb. Bəli. Biz bəlin şirin bircə yerdə olmalısın. Bəli. Gəyəndə o qohumlarımız da bu gəldi, biz də bu gəldik. Qohumumuzun yaşı. Gedə indi yox. Səni ağsaqqal yaş neçədir? 86. Ay maşallah. Səni də burada əziyyət verir. Gedək oturaq sənin o dədə baba gözəl o palıqlarının dibində yaxşı bir gələndə gördüm stolun var. Hə, gedək, hə. Gəl, gəl. Sağ ol, canın sağ olsun. Gəl. Gəl görə, hə. Gəl. Bir də xoş gördük səni. Sağ ol. Amerikan, hə. Nə işdən məşğul oldun? Hə. Sağ ol. Nə işdən məşğul oldun? Bax bu yaşa gəldin maşallah. Nə işdən? Bax Sovet hökuməti vaxtı nə var idi? Mən ziftə qoy hamısını söyləyirəm. Hə, deyirəm. Burada əzəldən orada olmuşam. Bəli. Bəli, şirin. Oraya nə tirəsi deyirlər? Mən soğurab gəlib. Oradaca bütün çomalğa 5-10 ay bax orada olmuşam. Sonra da kimin oğlu irləyəni vardı. Deməli, əsgər kişi orada olub, eləmi? Dədən. Sən baxa, ətən, Mamit müəllim mənim tanıyasan yolçuyu. Bəli. Bəli, şirin, o da əmin oğludur. Hə. Orada çomalar olub. O tiriyə nə tirəsi deyirlər oraya? Bizə iki tiri, bax, pükətdə. Bir tirəmiz yetimli deyil. Bəli. Bir tirəmiz qədirli. Bəli. Bax, biz qədirliyik. Bəli. Bəli, şirin. Onlar da yetimlidir. O qala orada qalanlar mı? Qonşularımız. Hə, bu kətdə iki tirik. Hə. Əsas tirə. Yetimli deyil. Bir tirəmizə qədəri. İki olmaz, üç tirə olar. Üç qardaş olmuş. Bəli. Bəli, sir, üç qardaş. Zəhət Çalva Məmməd qulu, böyük qardaşı mənim. Bəli. Atamı babası olub. Maşadalı, bax bu. Bir babamızın biri Maşadalı olub. Musa kişinin babası. Hə, hə, Maşadası. Antağa gedib gəlib. Hə, bəli. Bu qədəri üç qardaşın törəməsi burada. Bəli. O biri qohumlarımızı demirəm indi. Dağılır, hələ bilir. Bəli, bəli. Bəli. O həmən o qədərin törəməsidir, eləmi? Qədərin. Hə, o qədər indi o hər dağılmışdı. Hər yerdə var. Bakı, Şəki, Dünya tutulsa. Elə, Allaha şükür, hə. Amma indi bax burada bu qədər, bu kətdəki üç qardaşın törəməsidir. O cavanları demirəm, şəhərdən bəri dağılıb hər yeri kökünü deyirəm mən. Bəli, bəli. Necə bu ağacın kökü olan təki. Üç qardaş, Talva Məmməd qulu, Maşadəli, Maşaqasın. Bəli. Üç qardaşın törəməsi, bax bu kətdə hamımız bir yerdəcə, damlar bir-birinin köhnəcə, qarıca damlar, belindən o bitirdi, heç elə bilirdim burada. Kətmə döydü, eləmi? Kətmə. Yox, yox idi. Sonra adət düşdü. Gəldi burada, atam gəldi, burada bircə otaq ev tikdi. Bəli. Gələn şirin daşdanca oyra girdik. Orada da yengizə qardaşıma toy eləmişdik. Bir də erməni gəldi, şər elədi. 37-ci ildə, zadın, onu sən savadlısan, 37-ci ildə zadın Mircəfərin vaxtında Zad, Daxili İşlər Naziri sən deyilən erməniymiş. Elə idi, hə. Azərbaycana Şümək mi? Yemelyanov, bəli. Bax, ondaca qardaşımı kim irəli idi, yazdılar, verdilər, bu pəhlivandı, bu irəlidir, tutdu qardaşıma apardılar. Qaynaqlı adam idi mi, yoxsa oxumuşdu mu? Nə təhər idi qardaşının adı, nə idi? Adı Fətəli idi, bəli. Oxumamışdı, amma pəhlivan adam idi, qalxoçu idi, hayra buyurdular, gedirdi, bəli. Gəlirdi, bax elə. Hə. Onlanca burada qaldı, sonra da 46-cı ildə atamı rəhmət etdi. Allah rəhmət eləsin. Canını sağ olsun. Sultan. Hə, 50-ci, 51-ci ildə də anam rəhmət etdi, mən də qaldım, bax burada tək tənha. Sonra da yenə də üzr istəyirəm, evlənmişdim, ondan da uşaqlar oldu, bax belə-belə. Xanım hardandır, külfətin haralıdır? Külfət elə bu kətdən. Hə, öz nəslinizdəndir mi, yoxsa? Bax, həmən bu ailənin qızıdır. Hə, bu, rəhmətli Qasım müəllimin başçısı idi mi, nə idi? Hə, Qasım müəllim başçı, Fərin anası. Hə, bəli, bəli. Fərin şirin, indi də. Bax, sonra da bu evi böyrünə caladım, qırıq sökdük. Yəni, eləcə mə kətçiliyinlə məşğul oldum, elə mi qalqotun? Məşğul oldum, sonra ustalıq oldum.
Nə öyrəndin, nə ustalığı? Ağac ustalığı. Hə. Eləcə ustalığı işlədim kənddə. Ondan da bu yaşa gəldim. Stanokum oldu mu? Stanok o vaxt olmazdı. Balta ilə, rəndə ilə, qara günlə ustalıq eləyirdim. Sərbəst ölç ata bilirdin mi? Öz işimi görürdüm. İndi tam öz işimi işləyəmədim Allah haqqı. Qonu qonşu mənə apardı, gəmini tut, gəlini tut. İşlədim. Qalxoz da mənə stamlar verdi, stamlar verdi. Allah gör kəzməsin. Gündə gəl. Yemili səhəliyəcəkdi. Yes, balkomun milisəsi gələcəkdir, ye bir qadır, gəl. Qalxoza işlə. Bir saat mən söhbət eləməyə həsrət idim, Allah'ın qoxdur. Vurusun da eləyəm. İndi mən o dediyim oldu ki, öyü çatırdım, ağac işin hamısını görə bilirdim mi? Bilirdim, qırıq-qırıq. İndi de, canınız sağ olsun. Yəni, belə deyim de, kətmə ötüktün mü sən heç? Kətmə ötüktün mü? Gördüm lan, hansı bozarıyım. Hə, bəli. Doğru. Ayna qapı öz yerində kətmə, çatma, nal, evet. Hamısını sirəfil, hamısını eləyirdin mi? Deyirdim, kişinin əli kimi. Hə, hə, bəli. Sonra usta sənətlər üzünə iş tutanmaz, özünün damında evində yarımçılar çoxdur. Bəli. Köçü köç qızdı, az qaldı erməni bizi köçürək. Köçmədik. Hara köçürdün? Mən indi bayaq demişdim hörmətli tamaşaçılara. Bax, oradan çıt-açıt erməni atırdı. Ermənin azığına burada iş görürdünüz, örük qayırdınız, hasar örürdünüz. Həm bax o Muncuqluda, həm Qoşada mən dəfələrlə bunu şahid olmuşam. Oradan erməni atırdı, ancaq siz yenə öz yerinizdə bərqərar oldunuz, öz yerinizdə qaldınız. Bəli. Mən kəşfiyyatda 15 il gözətçi işlədim. Bəli. Kəşfiyyat deyəndə, yəni buradakı Qızıl Mədəninin... Hə, hə, bəli. Gözətçi işlədim, partlayıcı maddəyə alınalar. Allah and olsun ki, yoldaşlarım da qaçdı, mən orada tək qaldım, dedilər erməni gəliyim, mən qaçmadım. Bəli. Səhər bircə milisə idi, yanda birləşən bir milisə, öz cavanlarınız da kəndi qoruyurdular ki, heç olmasa qadın uşaqsa da çıxardı. Bəli. Orada mən təkcə qaldım, qaçmadım, and olsun Allaha. Səhər milisə getdi, gördü mən orada kişi dedim, maşallah olsun. Hə, bəli, hara gəlsin. Nətər burada dedim. Hə, canım sağ olsun. Salam mələkədim, salam mələkədim. Bir də qadərlə, Allah aşkım. Hə, hə. 28-ci sən mi, yoxsa nəkəndisin? 27-ci lan, maşallah. Mən, bax, indi üz görə danışmıram. İlham prezidentimizdən çox razıyam. Bəli. Əgər onu harada görərəmsə, öpərəm, çox razıyam. Bu tarix heç olmaq bir Allah haqqı. Tarixi də oxumuşam sağlığına, şairliğim də var, hər şey deyil. Amma bu tarixi təzə cavanlar elə bilir, belə yaranıb, belə yaranmıyor. Zülüm çəkmişsin, urusun vaxtında, Stalinin vaxtında, mənim xeyli yaşım var. Bu tarixin qədrini bilmək lazımdır, oğul. Bəli. Prezidentimiz də gözəldir, rəhbərimiz də gözəldir, icra hakimiyyətimiz hamımız gözəldir. Hörmətli tamaşaçılar, bax, dünya görmüş aqsaqqalın öyüdür, budur. Halim içindən gələn söz budur. Bundan da böyük nəsiyyət ola bilməz. İndiki nəsilin də borcu budur ki, gərək nəticə çıxarsın, öyüd götürsün. Aqsaqqalın borcu deməkdir, öyüdü götürməksə o yerdə qalanın. Yerdə qalanın boynuna tutur. Deməli, Meyti dayım, mən o köhnə aqsaqqallardan istəyirəm ki, yadında qalan o kəltə kişilərdən, o dənəndə kişilərdən, yaxşı aqsaqqallardan kimlər xatırında qaldı, kimləri yaxşı yadına gəldi, istər bu kətdə olsun, istər dağ bölgəsində olsun, istər aran bölgəsində olsun, kimlər yadında qaldı, kimlər, bax, indi yaşının bu vədəsində istəyirsən ki, bax, o aqsaqqallar kimi hərəkət eləyəsən, onları oxşayasan. Kimlər yadında qaldı? Öyünə kişilər var idi. Maşadı Məhəmməd kişi var idi. Aqsaqqal idi. Gəlirdi, yola baxırdı. Deyirdi, oğul, bu yolda bu kolu kəs adama keçir. Kəlvar Məhəmməd qulu oğlu Məhəmməd var idi. Noruz kişi var idi. Aqsaqqallar var idi. Öyük nəsiyyət verirdilər. Molla İsmail var idi. Bəli. Mən... O zaman da sizdən üzr istəyirəm, araq içilməyirdik. Bəli. Bilərdilər ki, kim araq içir, onu daşqalaq eləyərdim. Bəli.
Mən o kişilərin nəsihətini almışam. Mən nə papırı səyməmişəm, nə şərab içməmişəm. Əlimə dəyməyək sizdən həm. Bəli. Sonra da məclisdə oturanda da həmişə aralı qaçırdım, dirsinirdim. Sonra da məni danladılar, dedilər, sənin uzağına işirsən, niyə qaçırdın? Bəli. Mən, bax, elə afəqqallar görmüşəm, çox olub. Bəli. Özüm də o afəqqalların sözünlə getmişəm. O afəqqallar o çalırdı müharibədən qabaq, Almanya Sovet müharibəsi. Mən gedir olara, atam qocaydı, onun yerinə su gətirir. Su gətirir. Cürdəkdən mi gətirir, yoxsa nə? Onlara su gətirir. Onlar içirdi, müharibəl yeni başlamış. Atlama qar mı verdin, eləcə su aparırdın, elə mi? Bəli. Və yaxşı, deyirsən ki, ustoydum. Və usta bu ev titirən də həməşə gətirir belə surfiyə araq qoyurdu, çaxır qoyurdu və heç dilinə vurmadın mı gənə? Mən yalan danışsam elə bilmən, onu hamı bilir yalan. Mənim dilimə yalan deyil. Allaha şükür. Hamı da mənim parça talim. Allaha şükür, Allaha şükür. Burada bax, köhnə əhbər danışırdı, hörmətli tamaşaçı var. Aqsaqqal, bu meyti kişinin çox ləyaqətlidir. Oğlu var, Əhbər Qoşalı. Əhbər Qoşalı çox istedadlı bir şairimizdir. Gənc Türk Yazarlar Birliyinin də sədridir. Mən həməşə bir yollarla zarafat yana, sözünü də doğrusunu zarafatda deyərlər. Deyirəm ki, Əhbər dilin kəndindən qızıl çıxır. Elə Əhbər də qızıl kimi oğlandır. Həqiqi mənada belə kişinin də ləyaqətli, pak kişinin də elə oğlu olmalıdır. Əhbər də çox milli bir, dəyanətli bir oğlandır. Əhbər həməşə danışardı ki, bax, bizim kətdə buğus var, buğusun talası var, buğusun yeri var. Elə yerlər var mı burada? Buğus. Buğus var bəli. Hə, haradır məsələ, haraya deyirsiniz buğus? Buğus, yalın ovcundadır, buradan görürüm. Hə. Erməni məsələ. Hə. Yalın təpənin ovcundadır. Və köhnə ağsaqqallar deyirdilər mi, niyə buğus deyirlər buna, nə işə, niyə buğus deyirlər? Orada yaşayırlar, nə işə buğus deyirlər, mən ona nə deyim ki, gərək tam biləsən deyərsən. Köhnə adamlar deyirdilər ki, məsələ, bəzən qavırlar çıxır, sümüklər çıxır buradan ki, iri sümüklər çıxır ki, o sümüklərin oma sümüyü, o adamların oma sümüyü indiki adamların qurşağına gəlir, nə bilim, indiki adamlar boydadır. Heç elə şey eşitdin mi, bildin mi? O düzdür, elə şeylər olur. O qızoyda, oralarda tikililər var, dağılı bitib deyirlər, Albandan qalıb. Aha. Elə şeylər elə... O yedi bulağın yanındadır mı, yoxsa ha tərəf? Şimkinin qızı da məlimdir, oradan daşda yetmişik, deyirlər Albanlar yaşıyor. Üstündə yazıq var idi o daşların? Bir daş mən özüm gətirmişdim üstündə, nəsə bir yazı var idi, daşıdırdım baxıq. Gelir şey dəmirlə çıxır, bax bu dəmirin özünü bir çağın qırağından tapıq gətirmişəm, su göğünü eşmişdi baxıq. Burada yaşayış olur, Albanlar olur, nə bilim kim olur, oğuzlar olur, babalar olur. İndi deyirdilər ki, bax, o kəşfiyyat vaxtı, maşallah görürsən, usta əli belə şeydir. Oğlum, niyə düzəltməyirdin? Görürəm, sənin əlin dəyib bu pləkənə. Pləkəni sən nizamlayırsan. Köhnə adamlar deyirdilər ki, bax, hələ mən 40 il bundan qabaq eşidirdim, bax, burada kəşfiyyat, geoloji kəşfiyyat işi aparanda deyirdilər ki, biz stol vururuq geologlarda. Gedib görürük ki, orada bizdən qabaq, orada qazıntı aparıblar, orada daş baltalar var, orada elə bil ki, o qızılın damarını çıxardıb köhnə adamlar aparıblar. Sən eşitdin, bildin mi belə şeyləri? Onu mən eşitmişəm, bilmişəm. Kəşfiyyat gedirdi, şurub deyirlər, 10 metrə dərinliyində qazırdı. Bəli. Gəlin şirin qazanda çöldəki fəhlə kəndirlə çəkirdi, içərdəki qazır vidaraya doldururdu. Birdən çömçə bel əlindən gedib fəhlənin. Bağırıb ki, məni, çəkin məni getdim. Hə, elə bir lağımdır, nədir, hə? Hə, bu stollu ondan ədət oldu, işitmiş olarsa, ondan bura kəşfi açışdı. Bəli. Təzdəndən bəlin şirin, buna da bu axtarış belə şey gəzir, sevindi, ləçənlik getdi.
Qazan bulağa, kiçik Qafqaza. Getdi, məlumat verdi ki, bir belə şey var. Ona da göndərdilər, material verdilər, dedilər 100 metrə ştollu uruşnoy. Qazın, yəni tunel, qazın tunel geçsin, hə. Oraya çıxsın. Bax, vicdan haqqı getdi, hamı getmişdi. Mən də etdim, getdik, gördük. Bax, beləcə arı pətək tək, divarlar vurulub. Kiçik bir alətdir, nəsə deşib-deşib aparıblar. Yəni, o damarlara aparıblardan, hə? Orada da dirək stolpalar qalıb, belə döyüb-döyüb aparıblar. Elə bil, arının şamı pətəkdir. Yəni, özündən, suxurun özündən dirək qayırıblar, elə mi? Özündən qalıb. Lazımı aparıblar, lazımsız dirək kimi qalıb. O divarlar da elə bilirsən, arı pətəkdir. Burada da göl durub. Nə biləyim, oxarı da ölçdülər 30 metrədir, nədir, kəndirlə salladılar. Onunla buyura, ştollu çıxdı, 9 ştollu deyil. Bəli, hə. Gəlin, sırın onunla da işləyir. Gör, bəli, hörmət tamaşaçılar, dediyimiz kimi mən əl havasına deyirdim o vaxt. 30 il bundan qabaq, 35 il bundan qabaq o geoloqlardan eşitdiyimi canlı şahid, canlı şahid meyti kişi. Bax, o da olduğu kimi təsvir eləyir ki, birdən-birə ki, o hələ kəşfiyyat məqsədindən ki, belə deyim də, kiçik lağımlar atırdılar, belə quyular qatırdı. Birdən-birə ki, fəhlənin ayağının altından ki, boşluğa gedəndə, ondan sonra orada bir dəhliz deyək də, dəhliz. Ştolun vuruldu, dəhlizdə, mağaraya rast gəldilər, gördülər ki, o dağın, Qoşa dağının deyək, o əsas, o külçə, qızıl külçəsini, o damarını aparıb gediblər. Kimisi 1000 il bundan qabaq aparıblar, nə bilim, 3000 il bundan qabaq aparıblar, hava aparıblar və deyirlər də, orada belə daş baltalar, daş belə alətlər, zatlar da o aşağıda var idi. Gördünüz mü onu? Sən rast olmadın mı onu? Vallahi o fikrimdən çıxıb elə alət, bəli. Mən nə deyim? Ancaq belə arı pətəyi kimi deyirsən ki, o aparmışdır. Kiçik bir alətdir. Nəsə biz külük deyirik, o nəsə ki, laf iti alətdir. Belə-belə divarların hamısını döyük, heylaq yerdir, harda sabah belə. Bəli. Genişdir, yerin altında. Çıxacağı bir adam ancaq ki. Bəli, hə, hə. Nə bilim, indi bu hardan girib, hardan çıxıb. Bilirlər də, fəhmən, onlar da elə idi də, fəhmən olurdular, fəhmən gedirdilər. Burada, bax, bu kənd də çox qayım qədim, köhnə bir kənddir. Sizin bu kənddə sənətkarlar var idi. Bax, elə sənətkarın biri xarratınız var idi. Dəmirçiniz var idi. Bu kəndin dəmirçisi var idi mi? Yox, Sovetlik də var idi. Bilirəm, aşağıda var idi. Daş ustaları kimi idi. Var idi mi daş ustanız bu kənddə? Bu kənddə daş ustanız olmuş. Qonşu kəndlərdən gəlib. Sözüm ona erməni gəlib. Bəli, elə dədə-baba elə də erməni qapımızda işlətmişik. Burada aşıq, el sənətkarı, pəhlivan, bax bu kəndimizdə sizin burada şair kimlər olub? İrəli adamlardan kimlər yadında qaldı Qoşada? Burada pəhlivan oğlanlar olub. Bəli. Hamısını demirəm, erməni soğunu tuturdu, soğu deyildi, müharibədə qaldı, bəli, gəlmədi. Bəli. İndi oğlanı da gəldi, burada müharibədən gəldi. Burada qocaldı, rəhməti etdi, bax, belə az bir kiçik kətdir. Elədir, hə. İndi ki, halda bir 30 ev var mı? 30 təsərrüfat var mı? Var, 30 təsərrüfat var. Ondan da bir kiçik elə bil, puzur elə səkdir. İndi adı 30-dur da, maşallah, Qoşa adamları çoxdur. Aşağı Quşu da var, Toğuz da var, Gəncə də var, hə. Bakıda, başqa yerlərdə var. Sağlıqlar. Urusetdən bəri bizim nəsil o qədər də artıq. Hə, maşallah, hə. Şəhərdədir, kimsə Urusetdədir, burdadır, oradadır. Bələdir. Bacaran balan alım, əli tutan gedir. Balan alım, hə, nə gözəl sözdür. Balan alım, hörmət tamaşaçılar, fikir verirsən, balan alım, hə. Arxaik dili o yanaşmaları yaşadan bir kənddir. Köhnə məsələ sözlərdə, bəyək deyirsən, şairlərin var. Deməyən var mı? Söz deməyənin var mı, mən etkişi? Nə bir ürəyində qalanı varsa birini denən gəlsin. Has olur olsun. Orada gözətçi idim. Bəli. Gəlin, sərin bir də bala bulaq deyirik, görkür oradan. Belə oldu, ışıq, nəkənlik ışığı tutdu, saatdı, ışıq keçdi, stopor kəsdi, saatdı.
Bir də nazor gəldi, dedi ki, niyə? Nəzarətçidən. Erməni nazor gecə ilə gəlirdi. Işıq niyə yoxdur? Burada niyə yoxdur? Dedim, neyilim, nə səni çəkdirdim. Getdilər səniyə əmir verdi, ki, bura ışıq çəkdir. O da dedim, kişi, iki də cavan yoldaşım var. Cavanları yollaşdı, opa verin, gətsin, basırsın, sən biraz yaşlısan. Basırsın, ışıq çəkdirəcəm, məhdə gətirəcəm. Gətdi, basırdı, stolpa orada durur, bir ayda vaxtdan keçir. Mən də hərrənirəm belə, hökumət də salat da vermişdir. Bir də fikirləşdim, ki, bir stolpa burada nə işə durur. Tutdum buna, dedim, qəmli-qəmli dayanıq. Nə baxırsan sağa, sola, stolpa, məlumdur ki, məftil yolu gözlərsən, inanmıyorum, ola, ola, stolpa. Dayaqsız bədəni, məftisiz başın, qorxma, iz dolanır, tez gələr yaşın. Tək deyilsən, mən də sənin yoldaşın, sən də qaravulsan yola, stolpa, yolun kənarınaca basırım. Müştərin hazırdır, dişini qınlayıb, ölçüb, biçib, santimetri sanlayıb, mantıyor da bu işləri anlayıb, yaxından gedərsən pula, stolpa. Mehdi haqdan deyir belə sözləri, adət edib qaranlığa gözləri, yandırırsın əm hicran közləri, alov vurur bura, bura, stolpa. Həla, canı sağ olsun, eynin açıq olsun. Belə də oldu. İşbağlandı, stolpoyda saatli vardı ki, gətirmədi, məhdəcəkdirmədi. Canın sağ olsun. Bir bax, deyirsən ki, ağac nə qədər ustalıq eləyə bildin, nə qədər bu ağaçdan məşğul oldun, nə qədər ustalıq elədin? Ağacasa bir 30 il işləyəm. Əla. Bu meşə ağaçlarından dam üçün belə suya da əziyyət verməmək də yararı, ən yararı ağaç hasadır dam materialına, meşə ağaçlarına. Ən yararlı ağaç, ən davamlı ağaç baxımı. Palıqları eləmi? Aha, bəli, bəli, hə. Özün mü qaldırıbsan bunları, özün mü bitir? Yox, təbii. Deyirəm də, özün qaldırıbsan, qoruyubsan, nə fərqi var, hə? Təbii. Hə, bəli. Və yaxşı, qızıl ağaç nətəridir, xədək nətəridir, onlar nətəridir? Yonqiyac adancaq yaxşı. Xədək də yaxşıdır. Kök ağacı biraz üstəyə hasaddır. Hasaddır, hə. Amma yağışa, nəm yerə dəyəmdir. Nəm yerə, yağışa, bax bu palıd. Palıddan, hə. Palıd kişidir də, onun adı palıd kişidir də. Da o biri, hə. Səvət 50 materiala tikinti materiala. Şam yox. Şam o, heç, şam bizdə ha, bitmir. Biz öz ağaclarımızı deyirik də, hə. Ümumiyyətlə. Hə, hə. İndi bax, sənin evimin otağın dirəkləri görürəm, maşallah. Palıqdır, da meşə ağaçlarıdır. Polun nədir? Polun da pol fıstıqdır. Fıstıqdır, hə. Də çürümədimi? Fıstıq çürümədimi? Yox, qeybir, onu çürümdür. Hə. Həm də onu elədir ki, emal eləyirsən, onu köhnə vaxtı peynəm basır eldiniz, yoxsa o, ümumiyyətlə, meşə ağacı nə vaxt kəsilməlidir, tikinti materialı? Meşə ağacını ki, ağac yenicə ki, yarpaqlayır. Hə. Hə. Yarpaqlayanda kəssən, onu qurt dəyir. Aha. Amma sonradan fıstığı qurt yiyir. Deməli, onu deyirlər, köhnə adamlar deyirlər ki, ağaca su qaçanda da, elə mi deyirlər? Bəli, ağaca su qaçanda. Su qaçır, yarpaq açmaq vaxtına gəlir, su verir, kök çəkir. Bəli, bəli. Onda kəsəndə bəlanşirir, onda qurt yiyir. Gətirəsən, 3 ildə gərək qurudasan, fıstıq gec qurur. Ondan sonra polu vurur. Sıxdır da, lifləri çox sıxdır, eləmi? Hə, hə. Qızıl ağaç nə tərdi? Qızıl ağaç da gedirmi şeyə? Qızıl ağaç bizdə az işləyir, elə bir şey. Xədəkdir, fıstıqdır, qalıbdır əsas bizdə. Çökədə... Hə, azmazdır, hə, o da söyləyir. Anırı bax, yalın o yüzündən gətirirdi, erməni yeri. Erməni döyüldü, anırı... Sonra verildi, dərə, hə, sonra 52-53-cü ildə zatda verildi, dərə, axıncı. Hə, hə, axıncı, hə, hə, axıncı. Axıncı deyil, oradan o qədər, hə, hə, hə. Erməni tava qayrıq gətirmişəm. Hə.
Nə tər erməni tabağı? Nə deməkdir erməni? Erməni tabağı indi vannada yoğurulur. Bizim özümüz ağaçdan qayırırdı. Dədə baba tabaqda, hə, ağaç tabağı. O qədər qayırmış. Hə. Də niyə erməni tabağı deyildilər ona? Onu aparır, satırdı. Erməni tabağı 1 metr yarım olur. Aha. Eyni mi yoxsa uzunu mu? Uzunu. Aha. Hər qaşı 20 sant olurdu. Aha. İçin bax belə gəlirdi, ət qoz gəlir. Bəli, elədir. Düz. Hə. Onu haqçıqlar, hə, hərəsi bir ucundan götürürdü. Aha. Ondan o qədər düzəltmişə. Hə. Qaşıq da düzəltdinmi, kökür düzəltdinmi? Kökür, çömçə. Onlar nədən düzəlirdi, qaşıq, kökür, çömçə? Hasa ağaçdan yaxşı, daha yaxşı olur. Əsas armıqdan yaxşı. Armıqdan, meşə armıqından. Hə. Armıqda sonra meşə bəyzat qoymadı kəsməyə. Aha. Düzəldir. Hə, armıqdan, hə. Rəhmətli Aslan kişi mənə düzəltmişdi. Armıq qaşıqlar zatlar. Aslan qaralar aslanı. Hə, hə, yazıq, hə, yaxşı adam idi. Çox yaxşı kişi idi, hə. Armıqdan. Mən oxloyu nədən düzəldirdiniz? Oxloyu nədən fıstıqdan, hə. Hə, sonra balta sapını nədən düzəldirdiniz? Balta sapını görüşdən. Görüşdən, aha. Sonra boyunduruq heç sən düzəltdin mi? Yox, mən düzəltmədim. Onda boyunduruğu yaxşı qayırırdı. Daha o rəsim yanınıza gələn o. Əmisə Mahmud kişi var idi o. Ondan dərdən alın, ədil kişi var idi, ən bizim əmimiz. Boyunduruq nədən olurdu, onun ağacı nədən olurdu? Boyunduruq zərtdən qayırırdı. Xədəkdən. Xədəkdən. Və samıları nədən olurdu, samıları? Samıları görüşdən. Görüşdən, hə. Dağdağan da görüşdən. Əsas görüşlər olurdu, ancaq bəzi adamlar da deyirdi, öküzünə göz dəyməsin deyin, dağdağanla zatdan da eləyirdilər. Hərdən aran yerində zatda, hə, qədər, hə. Hə, bəli. Bu kətdə heç araba bağlayan var idi mi? Araba qayıran var idi? Araba, yaxşı araba işlələri var. Mən özüm də bağlarım. Aha. O çox bir çətin şeydir. Onda sən tək üstəymişsən ki, əmiyyətli dayı. Yox, mən arabayla gedirdik, qalxoda. Onu özümüz öküz alıyorduk. Dırılan təkər. Arabanın təkərini zaten özüm bağlayırdım. Yox, təkəri dəmrisi bağlayırdım. Hə, hə. Onu çünkü. Şimdi qasağını qayırırdıq. Hə. Onu da topunu zadı özün qayırdın, elə mi, arabanın topunu? Hazırlayırdı, vaxtlarımız ki. Şinliyirdi. Şinliyirdi, hə. O araba bağlamaq çox ağır bir işdir. O işi başaran adam deməli, ən pək ustoymuş. Arabaya yaxşı ustalar var idi, bax, bu yaxımın babası Abdullah kişi var idi. Ədil kişi var idi, əmimiz. Ondan bax, o İlyazın qeyin yəsi, Həmid kişi var idi, hamısı bacarırdı. Araba ustaları çox idi, mənim atam. Sonra da mən öyrəndim, mən də bağlıydım. Əsgər kişi də bağlayırdı, elə mi? Atan da bağlayırdı. Atam ilə arabayı bağlayırdı. İfçin, ifçin, yaxşı. Hə, hə. Boyunduruğu bircə Həbib var idi, bax, indi bu direktorun babası. O, bir də Ədil kişi, bir də Mahmud kişi. Tanrıverdi müəllim var. O üçü boyunduruğun ustası. Gərək düz danışaq. Boyunduruq, yəni ki, bircə at boyunduruğu mu, yoxsa elə kala qoşa, öküz boyunduruq, hə. İki qoşa, hə, qoşa. Hə, az dəyəndə öküz elə vərdiş eləmişdi, alırdı. Hə. O qədər qoşmuş. Ha, deməli, öküz elə vərdiş eləmişdi, özü boyunduruğu alırdı, eləmi, hə. Az dəyəndə öküz eləmişdi, öyrəm eləmişdi. Hər şey, bəli, ədəddəndi, hə. İndiki cavanlara, indiki insanlara dəyək nəsiyyətimi, öydümü dinlədik. Yenə bax, arzumu, nəyi bildirmək istəyirsən, nə istəyirsən ki, bax, indiki cavanlarda, indiki insanlarda olsun. Vaxtı ilə var idi, aradan çıxdı, götürüldü, sən də istəyirsən ki, o davam eləsin. Bax, nəyi arzulayardın, ha, Meyti kişi? İndiki cavanlara sizlə belə, sizlə içində olmaq şərti ilə can sağlığı arzulayıram, birinci. Bəli. İkinci, onu arzulayıram ki, haqqın yolunda düz dolanmaq lazımdır. Yalan danışmaq ən çətin, ən Məhəmməd Peyğəmbərinin kəlamıdır. Yalancı Allahın düşmanıdır. Bəli. Yalan danışmasın, devlətimiz nə deyir ona baxsınlar, vətənimizi qorusunlar, bir-birinə mehriban olsunlar, əyri işə getməsinlər, düz yolu işsinlər, bacaran oxusun, təhsil alsın. Vətənpərvər olsunlar, vətənimizi müdafiə eləsinlər. Çox sağ olun. Və
Hörmətli tamaşaçılar, bundan böyük arzu, bundan böyük dilək yoxdur. Bu da dünya görmüş bir aqsaqqalın o uzun ömrünün yaşantıları kimi yadda qalan və gələcək nəsilə öyüdüdür. Aqsaqqallıqda nəsi olmayın. Gəldik sizi ziyarət elədik. Hə, sağ olun. Sağ olun, canın sağ olsun. Sağ olun. Minnətdarım, təşəkkür edirəm. Yox, bizlər sizə minnətdarıq. Sağ olun, nəsihətinizi aldıq. Sizin bu gəlməyinizə mən təşəkkür edirəm. Sağ olun, canın sağ olsun. Mən də sevinirəm. Sağ olun. Allah'ım. Sağ olun.